Xoş gördük Fərzalı müəllim. Xoş gəlmisiniz. Qonaq otağımızda sizi görmək bizim üçün həqiqətən çox xoşdur. Çünki siz Azərbaycanımızın, şimal bölgəmizin gözəl ziyalılarındansınız. Gözəl pedaqoqsuz, şairsiz, Ulduzlar Ədəbi Məclisinin sədrisiz. Fərzalı Ziyanuru bir ziyalı kimi, şair kimi biz yaxından tanıyırıq. Fərzalı Ziyanurun uşaqlığı necə keçib, necə bir ailədə dünyaya gəlib? İlk növbədə mənə bura dəvət elədiyinizə görə təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Mən öz tərcüməyə halım haqqında nə deyə bilərəm? Doğulmuşam kənddə, keçmişdə kolxozçu ailəsində. Atam, anam savadsız olub, 4 övlad böyüdüblər, savad veriblər. Oxumuşam, ailə təhsil almışam, müəllim işləmişəm, məktəb direktoru işləmişəm və hal-hazırda da işləyirəm. Eyni zamanda rayonun ictimai işlərində də yaxından iştirak edirəm. Rayonda fəaliyyət göstərən Ulduzlar Ədəbi Məclisinin sədriyəm 15 ildən çoxdur. Və digər ictimai işlərdə də yaxından iştirak edirəm. Çalışıram ki, bir ziyalı kimi xalqıma, dövlətimə xidmət edim. Əlimdən nə gəlirsə, xalqım üçün edim. Nə etmişəmsə, hamısı göz qabağımdadır və xalq yaxından bilir mənim fəaliyyətimi, işimi və bugün də o fəaliyyətimi davam elətdirirəm. Fərzal müəllim, bax, dediniz ki, sadə bir ailədə dünyaya gəlmişsiniz. Uşaqlığınız necə keçib? Dəcəl olmuşsunuz, yoxsa sözə qulaq asan olmuşsunuz? Uşaqlığım nisbətən sakit təbiətdə olmuşam. Dəcəllik bir qədər məndən uzaq olub. Bu ruhda böyümüşəm və oxumuşam, dərslərimi oxumuşam, pis oxumamışam. Yəni, 4 və 5 qiymətlərlə oxumuşam, yəni, axıra qədər və bacardığım qədər elmlərə yiyələnmişəm, belə. Uşaq vaxtı, uşaq olanda da, elə, yəni həyat hekayəniz, bir insanın həyat hekayəsi onun uşaqlıq dövründən başlayır. Uşaq olanda dostlarınızla daha çox yığışıb kitab müzakirə eləməyə xoşlayırdınız, yoxsa top alıb haradasa oynamağı daha çox xoşlayardınız? Bəlkə də sizin üçün maraqlı olacaq. Mənim uşaqlıq həyatımın 15 ili futbolla bağlı olub. 15 il kənd futbol komandasının kapitanı olmuşam, hücumçu olmuşam. Yəni, futbol mənim uşaqlıq həyatımın əsası olub. Futbolsuz özümü təşkil eləm, yəni, təsəvvür eləmirdim. Sonradan siz inanırsınız ki, ha, bəlkə də deyəcəksiniz, çox qəribədir. Mən futbolu o il atdım ki, artıq məktəb direktoru kimi birinci il işləyirdim. Məktəb direktoru 28 yaşında birinci il işləyəndə artıq bir il mən futbol oynadım, sonra futboldan kənarlaşdım. Yəni, həm şair idiniz, həm də futbolu sevirdiniz. Futbolu sevmişəm, indi bunu tanıyanlar bilir və 28 yaşımda futboldan əl çəkmişəm, artıq yaş öz sözünü futbol üçün öz sözünü dedi və mən futboldan uzaqlaşdım. Lakin futbolu həmişə sevmişəm. Azərbaycan futbolunun daim izləyicisi olmuşam, Neftçi komandasının azərkeşi olmuşam, hətta stadiona gedmişəm ona baxmağa, oyunlarına və o vaxt ki, SSR dönəmində bütün SSR komandalarının adlarını, tərkiblərini əzbər bilirdim, yığma komandanın tərkibini əzbər bilirdim, Lev Yaşindən tutmuş Albert Şestirova qədər və Neftçi komandasında, deyək ki, Anatoli Banişevskidən tutmuş Kazbek Tuayevə qədər, Qapçı və Yasislav Şeyxova, Sergey Kramarenkaya qədər. Onların hamısının bugün də albomunda onların şəkilləri var və hətta o qədər mən o futbolu istəyirdim ki, bir dəfə 5-ci sinifdə oxuyanda atamla Bakıya getmişdim. Atamdan xəlvət olaraq tramvay var idi. Mindim, getdim stadionun qarşısına və boş stadiona daxil oldum. Getdim o qapılara, əlimi vurdum ki, mən də axı bu indiki Tofiq Bəhramov adına stadion. Qapılara əlimi vurandan sonra ürəyim sakit oldu ki, mən böyük stadionu, böyük meydançanı gördüm.
Mən elə bilirdim ki, Fərzalı Ziyanurun yəni yazmış, şeir yazmaq bir hobbisidir. Siz demə gizli hobbinizdə varmış, futbolu sevirmişsiniz. Fərzalı müəllim, burada belə bir şəkil görürəm, uşaqlıq şəklinizdir. Çox qəribə bir geyimdəsiz. Bəli. Yəni bu o vaxt neçənci ildə çəkilib bu şəkil? 1959-cu ildə çəkilib. Haradasa 3-cü sinif arxasında da yazılıb. O şəkil, o dövrün məktəbli forması məhz bu cür idi. Özü mən o şəkili çəkdirdim. Deyəsə xatirəniz var bununla bağlı. O şəkillə bağlı xatirəm budur ki, bir qədər o dövrlərdə şəkil çəkmək biraz maddi cəhətdən çətinlik idi, filan idi. Mən məktəbdə bu şəkili çəkdirdim fotoqrafa. Dedim ki, atam anam bilməsin, mən pulunu gətirib verəcəm. Sən demə, ertəsi günü fotoqraf gedir düz qapıya ki, oğlum şəkil çəkdirib pulunu verir. O da pulu alır, gedir. Mən biraz çıxılmaz vəziyyətdə qalıram. Bax, həmin şəkillə bağlı xatirəm budur. Bəs onda evdə sizə nə dedilər? Yəni, belə xəbərsiz şəkil çəkdirdiyinizə görə. Heç nə, gördülər çəkilib, heç nə. İstərsəməz belə bir sual doğdu, yəni xatirənizi danışdınız. Ailədə sizə daha yaxın, sirrinizi bölüşə biləcəyiniz kim olub? Ailədə, yəni fikrim bölüşmək lazım olanda, fikri bir problem olanda təbii ki, valideynlərim olub mənə yaxın. Mənə ən yaxın atam, anam olub, hər sirrimi, dərdimi onlarla bölüşmüşəm və onlar da, mən bayaq dedim ki, imkanları daxilində mənim təhsil almağım üçün çalışıblar ki, mən oxuyum. Və buna da nail olublar. Belə... Atanızla daha yaxın olmuşsunuz, yoxsa ananızla? Təbii ki, atam. Təbii ki, atam. Atanızın hansı... yəqin ki, müşahidə edirdiniz atanızı bir oğul kimi. Hə. Atanızın hansı xarakteri və yaxud da ki, yaşam tərzi sizin üçün örnək idi, nümunə götürdünüz və bugün də onu öz həyatınızda tətbiq edirsiniz? Atamdan örnə götürdüyüm xüsusiyyətlər, birinci, səbirli olmaq, insanları yaxından tanımaq və hər bir hadisəyə həmin vaxt reaksiya verməmək. Bir qədər düşünmək, sonra o haqda fikir söyləmək, fikir yürütməyi atamdan öyrənmişəm. Sakitliyi, təmkinliyi, düz yaşamağı, belə deyək də, mərgimazar olmamağı, pislik etməməyi, bacarırsan yaxşılıq elə, bacarmırsan pislikdən də əl çək. Bu xüsusiyyətləri mən ondan öyrənmişəm. Yəqin ki, bütün uşaqlar həm uşaqlıq dövrlərdə, həm yetməlik dövrlərində öz gələcəkləri barədə müəyyən təsəvvürləri olur. Uşaq olanda, böyüyəndə kim olmaq istəyirdiniz? Mən bayaq dedim, mən jurnalist olmaq istəyirdim. Çox böyük həvəsim var idi. Sadəcə atestatda ingilis, xarici dildən qiymət olmadığı üçün sənədlərimi götürmədilər. Mən biraz pərt oldum. Buna baxmayaraq filologiya sahəsini seçdim. Yenə də peşman deyiləm, sahələr eynidir. Ancaq həvəsim jurnalistikaya çox idi. Hətta mən orta məktəbdə oxuyanda Pənah Xəlilovun jurnalistika məsələləri adlı kitabını gətirib stolumun üstünə qoyurdum, baxırdım ki, mən jurnalist olacağım. Kitab, qırmızı ciltli kitab idi, stolumun üstündə saxlayırdım. Ancaq filoloq da, yəni, ixtisasçı eynidir. Mən bu sahədə fəaliyyət göstərdim, peşman da deyiləm və bu yaradıcılığa da elə buradan istiqamət aldım. Qaldı ki, şeir yazmaq, poeziyaya maraq göstərmək, mən onu fitri istedad hesab edirəm. O fitrən gəlməlidir. Mən bugün istəyirəm şair olmalıyam, bu mümkün deyil. Yazıcı olmalıyam, mümkün deyil. Əgər o səndə varsa, özü gələcək. Onda neçə yaşınız var idi ilk şeirinizi yazanda? İlk şeirim 1969-cu ildə. Hətta mən bir misal çəkəcəm. Sonradan hərbi xidmətdə olanda mən bir şeir göndərdim, Sovet dönəmidir. Haradasa 70-ci, 75 arası bu arada. Orada bir şeir yazmışdım,
Sənəsən dağlardan çəkilər duman, ceyranlar səksənib, qulağın şəklər, açar şehli çiçəklər, bir qədər xatırım dedin, dağlarda qara zurna dinəndə. O vaxtlar milli alətimiz olan zurnanın adını da çəkmirdilər və onu səsləndirmirdilər. Ulu öndərimiz Heydər Əliyev gələndən sonra məhz milli musiqiyə yer ayrıldı, verildi. Və o dövrdə, deməli, mənim qəzetdə o qara zurna ifadəsini kamanla ifadə əvəz elədilər. Baxdım, şeir gözümdən düşdü. Çünki mən o ünvanda yazmışdım şeiri. Yəni o kaman dil ora, o kaman qara zurna sözünü kamanla əvəz eləyəndə hələ bir şeir mənim gözümdən düşdü. Belə bir şey də olub. Ancaq sonradan milli dəyərlərimiz ki, bu cür inkişaf elədi. Bugün bizim hələ vağzalımızın qara zurna ilə çalınması dünyaya dəyər. Bizim həyatımızın mənasını çevirdi bu saat vağzalı havası, vağzalı rəqsi. Belə olur belə şeylər həyatda. Bu da mənim həyatımda maraqlı epizodlardan biridir. Bəs bugün şair, məktəb rəhbəri, pedaqoq Fərzalı Ziyanur dönüb keçmiş həyatına baxanda o və öz həyatını müəyyən mərhələlərə böləndə ona daha doğma həyatın hansı dönəmidir? Mənə bugün daha yaxın, bugün məni ilə yan-yana duran poeziyadır, filologiya sahəsidir. Mən hesab edirəm ki, mütaliə ilə, şeiriyyət ilə, poeziya ilə adam daha da saflaşır, durlaşır, təmizlənir, pak olursan. Poeziya sahəsi də insana təmiz hisslər, duyğular təlqin edir. Biz o hiss və duyğuları yəni özümüzdə görəndə haradasa bir yaşamağımıza bir təkan olur və yaxşı hisslər bizdə formalaşır və ətrafımızda da yaxşı hissli insanların olmasını arzu edirik, görmək istəyirik. Mənə belə gəlir ki, bugün mənimlə yaxın dostluq eləyən poeziyadır. Mən gözəl bir şeir oxuyanda, gözəl bir şeir dinləyəndə, istər kitabda olsun, istər televiziyada olsun, istər hər hansı bir qiraət formasında olsun, haradasa mənəvi qida alıram, mənəvi ruh alıram. Fərzan mənim, çox vaxt deyirlər ki, şairlərin o zaman şeir yazır ki, yəni içlərində o yanğı olur və o yanğının təsirindən şeir yazılır. Siz daha çox, sizi nə isə ağrıdan da yəni, təbii gəlir bu şeiri yazmağın, yoxsa sevincli olan vaxtlar? Bilirsən, hər iki anda da olur, o baxır, o mövzu sənin qəlbini titrədirsə, sənə toxunursa, o mövzuda sən yazırsan. Yəni, hər iki halda, həm sevincli olanda, həm qəmgin olanda, eyni zamanda sizə toxunan bir mövzu olanda o şeiri yazmağın təbii gəlir. Məsələn, mənsur şeirim var, o bəlkə siz eşitmişsiniz. Budaqdan yarpaq düşdü, yaman düşdü. Fırlana fırlana, üzü aşağı. İtirən budaq oldu, tapan torpaq, bəs yarpaq, tapan mı oldu, itirən mi oldu, bilmədim. Maraqlı mövzudur. Qısa lakonik, mənsur şeirdir. Ancaq qısa da olsa mövzu əhatəlidir. Tam insanda bir nəysə, insana nəysə deyir və oxucu onu götürür. Elə ki, yarpaq demişkən, biraz da həmin bu şeirlə, şairliklə mövzunu davam elətdirmək istəyirəm. Şairlərin daha çox sevdiyi fəsil payız. Mən, o özü də biraz qəmlidir. Bilirsiniz, mən adətən payız fəslini şairlər fəslini hesab edirəm. Yəni, payızda şən bir şeir, şən əhval-ruhiyyəli bir şeir yazmaq mümkündür mü, Fərzan müəllim? Bilirsiniz, o nə ilə bağlıdır? Yazda da şeir yazılır. Yayda, qışda nisbətən az yazılır. Payız duyğuludur, sakitdir, biraz qəmgindir, biraz bilirsən, yağış yağanda mı, çiskinli havada, dumanlı havada pəncərədən bayıra baxırsan, bu payız fəsli
elə bil ki, şairlərin qəlbini titrətə bilir. Şairlər payızda daha çox yazırlar, daha gözəl fikirlər səsləndirirlər. Mən bunu yoldaşlarımdan da soruşmuşam, bizim ədəbi məclisdə olan 25-30 nəfər adamın əksəriyyəti deyir ki, payız fəslində mənim yazılarım daha çox olur, mən daha çox yazıram. Payız harada ruhən şairlərə yaxındır, mən belə hesab edirəm, düzdür. Yaz, qızıl, gül, gül, bənövşə, yasəmən, hamısı öz yerində, orada bir yazın gəlişi bir sevinc gətirir, bir nəyə görsən, elə gəlir ki, yazda daha çox sevgi şeirləri yazmaq mümkündürsə, payızda ayrılığa aid şeirlər daha çox yazılır. Tamam, düzdür, bəli. Payızda haradasa bir qədər təsirli şeirlər daha çox alınır. Hər iki fəsil gözəldəncə payız fəsli şairlərin fəslidir. Əksəriyyəti fəsildə yazılır. Fərzan müəllim, ali məktəbi bitirib ilk dəfə sinif otağına girdiyiniz gün yadınızdadır. Necə xatırlayırsınız onu? Mən o sinifə girəndə təsəvvür elədim ki, 20 nəfər şagird, 40 göz baxır mənə. 40 gözün qarşısında təbii ki, əvvəl itirdim özümü, özümü topladım. Bütün nəzərlər səndədir, ilk dəfə girmisən sinifə, səni tanımırlar, indi tanıyırlar və sənin geyiminə fikir verirlər, sənin ağzından çıxan sözə fikir verirlər, sənin hərəkətinə fikir verirlər və o insanın üzərinə böyük məsuliyyət qoyur və sən bütün bu cəhətlərə bundan sonra fikir verməyə başlayırsan. Təbii ki, çox həyəcanlandım, çox özümü bir qədər itirdim. Lakin sonra ələ aldım. Heç həmin anda yadınıza hansısa bir özünüzün, pedaqoğunuz, müəlliminiz düşdü mü? Düşdü, mənim... Və fikirləşdinizmi, həmin vaxtı o sizin ideal hesab elədiyiniz müəllim özün necə aparardı, nə deyərdi? Yəni, hansı müəllimi xatırladı sənə vaxt? Orta məktəbdən, ali məktəbdən. Kim düşdü yadınıza həmin anda? Mən hesab edirəm ki, biz müsəlman aləmində belə bir ifadə işlədirlər ki, filan kəs ətəyində namaz qılmalı adamdır. Yəni, çox təmiz, çox pak adamdır. Mən özüm üçün müəllimlik mücəssəməsi Allah rəhmət eləsin, yazıcı İsmail Şıxlını hesab edirəm. Mən onu görmüşəm, mənə dərs deyib, lakin onu ona görə çox istəyirəm, sevirəm ki, onun sənəti ilə insanlığı üst-üstə düşür. Xoşbəxt o insandır ki, peşəsi ilə, sənəti ilə insanlığı, onun səviyyəsi üst-üstə düşür. Siz həm eyni zamanda babasız. Hə. Nəvələriniz var. Səhv eləmirəmsə, 11 nəvəniz var. Allah saxlasın. Ata kimi öyüd vermək asandıydı, yoxsa baba kimi? Hə. Ümumiyyətlə, ata-baba məsələsində baba haradasa övladına yox deyə bilir, nəvəsinə yox deyə bilmir. Nəvə bir qədər baba üçün müqəddəsdir, əzizdir. O nə səbəbədir, onu ancaq o babalıq hissini, nənəlik hissini keçirənlər bilir. O izah eləmək də olmur. Haradasa sən oğluna nəyisə, bayaq dedim, verməyə bilərsən, nəvəyə verirsən. Qaldı ki, nəsihət baxımından baba bir qədər yumuşaq deyir, ata bir qədər kəsərli deyir. Hər ikisi əhəmiyyətə malikdir. Mən nəvələrim böyüyü artıq Türkiyədə 3-cü kursda oxuyur. Ondan sonraki hərbi xidmətdədir, artıq 1 ili tamam olub. O birisilər məktəbində ən balacası 6 aylıqdır. Allah hamısının balalarını saxlasın, nəvələrini saxlasın, olmayanlara da qismət olsun. Belə, ailə, iki qızım var, iki oğlum var, hamısı evli, eşikli, hər şey öz yerində. Dediniz ki, bir nəvəniz hərbi xidmətdədir, bəli. Sağ salamat qayıtsın. Sağ. Sizin də burada hərbi xidmətdə olduğunuz şəkilinizi görürəm. Bəli. Nəvənizi hərbi xidmətə yola salanda hansı hissləri keçirdiniz? Özünüzün həmin o hərbi xidmətə yola düşən vaxtı keçirdiyiniz hisslərlə üst-bəst düşürdü mü? Düşürdü. Orada mən idim əsgər gedən.
Mən gənc oğlan kimi. Ancaq nəvə yola salanda haradasa biraz kövrəlirsən ki, nəvən gedir. Ancaq tövsiyələrin, məsləhətin, vətəni qorumaq, vətənə sədaqətli olmaq o öz yerindədir. Valla gedirsən əsgərliyə, unutma ki, sən Azərbaycanı qoruyursan, Azərbaycanın vətəndaşısan, Azərbaycan əsgərisən, elə xidmət elə ki, mən burada başımı dik tutub gəzə bilim. Bax, əsas məsələ budur. Mənə sənin yaxşı xidmət eləməyin babana olan ən böyük hörmətdir. Mən belə başa düşürəm və bu cür də ona tövsiyələr vermişəm. Siz harada hərbi xidmətdə olmuşsunuz? Mən Sovetlər dönəmində Moskvanın yaxınlığında 45 kilometrliyində hərbi hava qüvvələrində raket sistemində xidmət eləmişəm. O yerlər idi ki, o deməli 41-45 müharibəsinin izləri var idi orada. Orada müəyyən təsəvvür edin, biz bir dəfə bizi belə kolxoza köməyə apardılar, kömək eləməyə. Yerdən traktorun ucunda kaska çıxdı. 41-45. Kaskanın yanında bu boyda dəlik var idi. Çox pis təsir elədi mənə. Müharibə nə olduğunu onda anladım. Anladım ki, torpağın altında kaska, dəmir kaska deyilər, dəbliğə. Onun da yan tərəfi deşilmişdi güllədən. O müharibə haqqında, müharibəyə nifrət hisslərini bizə aşıladı o an, o görüntü. Və xidmət eləmişəm, 2 il əsgərlikdə olmuşam, nümunəvi xidmət eləmişik və qayıdıb Üzağda gəlmişik. Yəni, Azərbaycanı təmsil eləmişik. Nə olsun Sovetlər dönəmidir? Çünki Azərbaycanlı kimi, o digər xalqların nümayəndələrinin içərisində elə xidmət eləməlisən ki, Azərbaycanlı olmağın bilinsin, başa aşağılıq gətirməsin xalqımıza. Xidmət eləmişəm layiqincə. Bugün də əsgərlər, deyirəm ki, gedən uşaqlara, əsgərlik kişilik məktəbidir. Siz bugün gedir, biz də gedmişik. Gedin, gəlin. Şagirdlərim gəlir əsgərlikdən sonra deyir, hə, mən əsgərlik görməsəydim, çox şeyi itirmiş hesab edərdim. Heç Azərbaycandan kənarda olmuşsunuz? Haralarda səfərdə olmuşsunuz? Olmuşam. Deməli, Poltava, Kiyev, Odessa, Kislovodsk olmuşam. Sonra Rostov. Rostovda o qızıl minarəli məscidi görmüşəm. Poltavada Qartalın ağzında o qızıl üzük böyük parkda onu görmüşəm. Kiyevin mərkəzi küçələrin Xrustalina ulisə deyirdilər, onları görmüşəm. Odessa'da deməli o pilləkənləri, dəniz kənarı, o Qara dənizin bir xüsusiyyəti var ki, orada bizdə Xəzərdə suyun altı görünmür. Evet. Orada görünür. Adamın ayaqları görünür. Orada şəffafdır. Qum yoxdur. Sarı bir tər onlara məxsus qumdur. Orada qumun üstünə bizdəki kimi uzanmırlar. Mütləq o yataq nə deyirlər ona? Yataq üçün olan çarpayını götürürsən, onun üstündə olursan. Odessa'da möhtəşəm şəhər idi, möhtəşəmdir. Xarici turistlər çox idi, gəmilər var. Görmüşəm, Kislovodskda olanda bir gün gördüm ki, Azərbaycanda konsert briqadası gəlib, Teymur Mustafayevin iştirakı ilə konsert briqadası, yanında da altda əlavə Yusif Mustafayev, gənc oğlan Yusif Mustafayev. Bütün Azərbaycanlılar toplaşıb konsertə baxdıq və çox məmnun olduq, çox sevindik və başqa xalqların nümayəndələri də yanımızda idi, fəxr eləyirdik, durur hissi duyurduk, bizim musiqimiz budur, bizim xanəndələrimiz budur, heç yadımdan çıxmır. Teymur Mustafayevlə yanaşı, Yusif Mustafayevin də gözəl oxuması o məclisə, o konsertə bir bəzək verirdi, çox sevindim. Daha çox hansı nəqliyyat vasitəsindən səyahət eləməyə xoşlayırsınız? Təyyarə, gəmi, qatar? Qatarı xoşlayıram. Qatarda romantika var. Qatarın o təkərlərinin taqqıltısı var. O elə bir, nə bilim, hərəyə bir cür təsir eləyə bilər. Elə bir gözəl bir hiss yaradır adamda yol gedirsən.
pəncərədən baxanda bu göz önündən keçən kəndlər, görürsən səhər-səhərdir, kimsə qoyun aparır otarmağa, kimsə su gətirir, kimsə qapını açır. Bunlar elə yazılmamış bir əsər kimi beyninə həkk olur, sən ondan həzz alırsan, ləzzət alırsan ki, mən bu gözəlliyi görürəm. Fərzan müəllim, ilk oxucunuz kimdir? Bax, şeiri yazdınız, kimi oxuyursunuz onu ilk? İndi deyəcəyəm, deyəcəksiniz ki, bəlkə də belə deyil. İndi birinci evdə mən uşaqlar balaca olanda həyat yoldaşım. Birinci onun fikrini öyrənirəm. Çünki o başqalarına oxumamışdan qabaq, bəlkə heç oxumağa layiq deyil, onu gizlədim. Onun fikrin, müsbət fikrini alandan sonra mən iş yoldaşlarım yanında, digərlərin yanında oxuyuram və əminəm ki, yəni müsbət fikir formalaşacaq. Yəni ilk oxucunuz, həyat yoldaşınız, Samirə xanımdır. Bəli, bəli. Necə yanaşır sizin yaradıcılığınıza? Eləsi var ki, deyir, bu mövzu alınmayıb. Bunu dəyişsən belə bu cür olar. Qəbul eləyirəm. Elə bir söz var ki, onun dediyi sözü ora qoyanda o şeir daha qüvvətli olur. Daha yaxşı olur. İlk kitabınız nə vaxt nəşr olundu? İlk kitabım 2003-cü ildə nəşr olunub. Çox sevindim, ilk kitab idi. Gətirdik, onu da ilk təqdimatın elə bizim həyətimizdə elədik. Sonra daha yüksək səviyyədə keçirdik. Və ilk övlad kimi çox sevindim. Həyatınızın müxtəlif dönəmlərindən danışdıq da, atalı-analı günləriniz yadınıza düşəndə daha çox nələri xatırlayırsınız? Hansı xatirələrinizi unuda bilmirsiniz? Atalı-analı günlər yada düşəndə istər-istəməz uşaqlaşırsan. Haradasa adamda qəribə hisslər formalaşır. O nəvazişi ki, sən nəvələrinə, balalarına göstərirsən, istəyirsən körpə olasan, sənə də göstərsinlər o nəvazişi, o yaxınlığı. Haradasa belə deyək, bugün həyətə girəndə nəvələr, balalar qabağına qaçırsa, baba, mənim üçün nə gətirmişsən? Haradasa sən də valideynin olmağını istəyirsən. Kaş olaydı, mənim bu günümü görəydi, bugünkü nəvələri görəydi. Uğur qazananda adam valideynlərini düşünür. Kaş valideynlərim görəydi. Belə, kövrəlir adam. Romantik hisslər gəlir, duyğular gəlir. Haradasa insanıq da, yaşlı, cavan insanıq. Heç ananıza şeir yazmaq keçib ağlanıza? Hə, bir mənsur şeir yazmışam ona. Lap təsirli, bəlkə də ata haqqında da yazmışam. Yəni, məzmunu deyəcəm, atam haqqında yazan mənsur şeirin məzmunu belədir ki, adətən insanlar son günlərin yaşayanda, əgər xəstələnibsə qışda qarpız istəyir, yayda xəstələnibsə buz istəyir, ölüm ayağında, üzr istəyirəm. Ancaq mənim atam öləndə müqamət istədi. Reallıq da, mən özümdən demirəm, onu şeirə çevirmişəm. Dedi, mənim üçün bir müqamət, qoy, o vaxt magnetofonlar var idi, Vesna, nə bilim, nə, belə, müqamət qoyduq. Mən bu məsələni o mənsur şeirdə göstərmişəm. Ancaq anam haqqında yazan mənsur şeirdə mövzu belədir ki, deməli, bu anam vəfat edəndən sonra hər şeyimi itirmişəm də, yəni ki, çox şeyimi itirmişəm. Varmı, dövlətmi, nə, belə. Ancaq ən qiymətli mənim itirdiyim bir şey var. Dilimdən ana kəlməsi itdi. Ana sözü itib. Bu brilliantdan da, bu qızıldan da, bu var dövlətdən də qiymətli sözdür. Bundan sonra mən heç kəsə ana deyib müraciət elə bilməyəcəm. Mənim dilimdən ana sözü gedib. Anam ölüb, anam və birgə ana kəlməsi dilimdən çıxıb gedib. Bu iki dənə uzun çəkər, ancaq şeir kitabda da var, ata haqqında da var, ana haqqında da. Mən öz hörmət və ehtiramımı onlara bu yazılarla göstərmişəm. Heç istəməzdim belə qəmli notlarla bitirək bu verilişi. Sonda mənə də kövrəldə bildiniz. Təşəkkür edirəm. Mənə elə gəl ki, çox səmimi verilişimiz, çox səmimi alındı. Təşəkkür edirəm buna görə sizə. Çox sağ olun ki, dəvətimizi qəbul elədiniz, gəldiniz.
hörmət göstərib mənə dəvət eləmişsiniz, minnətdaram. Mən də sizə bu işdə uğurlar arzulayıram. Bir, nə bilim, filoloq kimi ən gözəl hiss və duyğularımı sizinlə bölüşüb, ən xoş arzularımı bildirirəm.